Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İlk hissədə turun mərkəzi oyunundan Neftçi Qarabağ maçından danışdıq. İkinci hissədə isə digər bir sürpriz nəticəyə, daha doğrusu digər bir diqqət çəkən oyuna yer ayıracaq. Əslində bu liderlə outsiderin oyunu və yaxud liderlərdən biri ilə outsiderin oyunu da ola bilərdi. Amma Rəvanın son yüksəlişi Qəbələ ilə maçda da özünü göstərdi və Rəvan Qəbələ səfərində məğlub olmadı. 2 Ruslan Tağzadə, 13 Cəmşid Məhərrəmov, 6 və Vüsal Qəmbərov 4-cü hakim fən funksiyasını isə Rəvan Həmzəzadə yerinə yetirəcək. Hakimlər yaxın cüzdə ötürülən top təhlükəli ola bilər dediyim anda Ruslan Abuşov qol vurmağa çox yaxın idi. Məmmədov Elvin Əliyevin əvəzinə meydana daxil olub. Rəvan hücumunu izləyək, uzaqdan zərbə, Bezatosunu bu zərbənin qarşısını alır. Nicat Muxtarov onun ötürməsindən sonra Ramazan Abbasov. Və bu məqamda möhtəşəm zərbə və hesab açılır. Rəvan futbolçuları hesabı açmağı bacarırlar. 19 nömrəli formanın sahibi Tural Qürbətov Qəbələ ilə səfər qarşılaşmasında hesabı açır. Rəvan növbəti dəfə sensasiya etməyə yaxındır. Rəvan həqiqətən də bu meydanda çox Qəbələnin son şansları Ömrət Rezəbəyov atılması və hesab bərabərləşir. Bəli, bu oyunda Qəbələ-Rəvan oyununda bərabərlik qeydə alındı. Özü də uzun müddət, demək olar, son saniyələrə qədər Rəvan üstün idi bir top fərqi ilə. Son saniyələrdə Qəbələ bərabərlik qolunu vura bildi. Mən Tahir bəydən başlamaq istəyirəm. Tahir bəy, sizin fikirlərinizə görə Qəbələdə, düz doğrudur, bu barədə keçən verişimizdə də danışdıq. Nə düzəlmir? Yəni, hansı sindrom davam edir? Ümumiyyətlə, hansı çıxış yoluna yenə də çarə tapılmır? İnandırım sizi, acınacaqlı bir durumdur. Nə mənada acınacaqlı? Bir qədər əvvəl Neftçidən strateji baxımdan fikirlərimizi bildirdik və Qəbələ rəhbərliyi, prezidentləri başda olmaqla Talih Heydərov, ümumiyyətlə klub rəhbərliyi bu komanda üçün Azərbaycanda hal-hazırda bir nömrəli şəraiti olan komandadır. Qəbələdə adicə o meydançalara baxanda insan sanki özünü Avropanın mərkəzi futbol ölkələrində hiss edir. Yəni, hər bir şəraiti var ki, sadəcə, ötən verilişdə qeyd etdiyiniz kimi bildirdik, məşqçilərə mütləq nəzarət olmalıdır və klub məşqçi anlayışı tam fərqli bir məsələdir və burada hiss olunur ki, bir qopma baş verib və artıq 6 oyundur səhv etmirəmsə davamlı olaraq xalat ikisi var. Qriqarçukun hər bir şəraiti var, legionerləri var. Bütün yəni, komponentlərdə Qriqarçuk Azərbaycan çempionatı üçün deyə bilməz ki, mənim xırda da olsa bir problemim var. Bu vəziyyətdə Qəbələnin bu oyununu mən başa düşmürəm və burada da bir mənalı Avroliqanın qrupuna düşəndən sonra sanki Qriqarçukun istər çempionat yadından çıxdı və orada da strateji planlar Qəbələ Avroliqanın qrupuna çıxmaqla tarixdə ilk dəfə Azərbaycanda Avroliqadan başlayıb, 4 mərhələ keçib, tarixi bir uğur qazanmaqla missiyasını bitirmişdir. Və bu barədə çox danışmaq istəmirəm, fikirlərimizi çatdırmışıq. Hal-hazırdakı durumda Rəvandan o tərəfə yoxdur. Bu Rəvanı Allah eləməsin, yəni onların bu nəticələrinə son dövrdə də Bəhmən Həsənov gələndən sonra Rəvan sanki bir iki xaldan, yüksəlişdədir, iki xaldan 7 xal götürüb, yəni 9 xalı var və alqışlamaq lazımdır. Rəvanın potensialı yoxdur belə. Ötən dəfə deyildiyi kimi Rəvanın əsas heyətində Qarabağın və yaxud da Qəbələnin ehtiyatında oynayan futbolçulara belə ehtiyacı var və həmin komanda gedib axırın saniyə qədər mübarizə aparır və öndə olur nəticədə. Sadəcə klub rəhbərliyi bugünkü krizis dönəmində bu səviyyədə baxan rəhbərlik Allah eləməsin, onları futboldan küstürmək olmaz və elə ekran vasitəsilə də üzümü Qəbələ rəhbərliyinə bildirirəm ki, təşvişə düşməsinlər, sadəcə doğru dürüst analizlər edib qısa bir məqamda vəziyyətdən çıxmaq lazımdır və Qriqarçuk da Azərbaycana gələndən sonra da o gözəl bir aerodrom papağını da qoydu başına və həmin aerodrom papağı qoymalıdır qarşısına və oturub fikirləşməlidir ki, bu uğursuzluğun artıq gələn turdan qarşısı alınmalıdır. Yox, deməli, Ukraynanın yolu açıq olmalıdır onun üçün. Sultanov,
Qriqarçıqın qabağında təsəvvürlə həmin aerodrom papağı ilk olaraq nə barədə düşünməlidir? Yox, deyəsən aerodrom papağı tapa bilmir hələ. Axtarır, tapa bilmir. Amma 6 oyun udmamaq Qəbələ üçün. Bu, o deməkdir ki, Qəbələnin heyətində nələrsə baş verir. Çünki bu oyuna baxanda və qol anına baxanda mən hiss elədim ki, Qəbələ qol vurur 93-5-də və heç bir futbolçu sevinç bildirmir. Sadəcə olaraq qol oldu, bitdi, getdi. 95-də olsa, topu götürüb qaçmalısan, hamılıqla bilirdi, ikincini vurmaq üçün tələsməlisən. Və Qəbələdə qola heç kim, necə deyim, bir sevinç qaldıran da olmadı. Olmadı. Sevinç görmədim mən. Mən ona baxandan sonra deyirəm ki, mənə elə gəlir ki, Qəbələnin daxili problemləri var. İçində futbolçular və baş məhkəmə arasında deyirsən. Ola bilər. Rzaev, Rəvanın yüksəlişi mi bəlkə mane oldu son oyuna? Yəni Qəbələnin təbii ki, nəticələri gəlirdi və gözlənilməz bir məqamda Rəvandan düşdü üz-üzə. Yəni bəlkə çıxış yolu başqa komanda ilə olsaydı tapa bilərdi, çünki Avroliqadan qayıdandan sonra bəlkə Qəbələ. Rəvan yəni çempionatın outsiderdir. Yəni, əslində Qəbələ Rəvanın oyuna qabaq sevməlidir ki, çempionatın bu dəqiqə bu an üçün ən zəif komandası ilə görüşürəm. Yəni Rəvan evdə udmağa sadəcə məhkum idi. Amma bir şeylə nəzərə alaq ki, Rəvan yüksəlişdədir. Bunun əsas səbəblərindən biri də bilsin nədir? Komanda Bəhmən Əsanov gəlindən sonra nədənsə birdən-birə rəhbərliyin diqqəti qayğısı artdı. Hətta hansısa bir oyunda uduzmuşdu Rəvan. Həmin oyundan sonra uduzduqları oyuna görə komandaya mükafat da verildi. Qarabağın oyunu idi. Halbuki, məsəl üçün, Xəzər Lənkəranın oyunda Emin Quleyev vaxtında, Lənkəranda heç keçirdən sonra Emin Quleyev demişdi ki, az da olsa komandaya səfərdə normal bir komanda necəcə eləmiş ki, mükafat verir, rəhbərlik bunu eləməmişdi. Qaydaq Qəbələyə. Mən bu oyuna baxandan sonra artıq əmin idim və artıq o əminliyim bir daha artdı ki, komandada çox ciddi problemlər var. Futbolçularla Qriqarçıq arasında, bəlkə də rəhbərliklə də Qriqarçıq arasında problemlər var. Bu problemlər nədir? Baxın, çox sevimli futbolçular var. Bir neçə dəfə demişəm bunu, yenə də özümə borcu bilirəm. Bunların başında gəlir Antonovla Qay. Və Antonovu götürək. Məndə olan məlumata görə Antonovun Qəbələdəki illik müqavilə haqqı 450 mindir. Antonov Qəbələdə ildə 4500 almağa layiq deyil. İnanın mənə. O da necə oldu? Baxın, mən sizə deyim. Antonov Ukrayna millisində bir oyun keçirdi, yoldaşı. O da nəyə görə? Çernomorsda bir yaxşı mövsüm keçirmişdi, 15 qol vurdu. Ondan sonra lazımsız bir yoldaşlıq oyununda bunu milliyə çağırdılar. Bu, ümumiyyətlə, menecerlərin Avropada çox sınanmış bir gedişidir. Bəli, lazımsız bir oyunlarda futbolçularını milliyə saldırırlar və həmin oyundan sonra sivlərinə düşür ki, bu futbolçu millidə oynayıb. Millidə bir oyun keçirəndən sonra bunu Qazaxıstan klubuna, Qazaxıstanlılar da bizdən 5 betər qeydi peşəkarlar, 800 minlik kontrakt bağladı. Orada heç 6 ay doğru düzgün oynamadı, görürlər ki, bu futbolçu deyil, bunu Qazaxıstandan çıxartdılar. Şimdi Qriqarçıq da gətirib rəhbərliyin qabağını qovur ki, baxın, belə bir futbolçu gətirirəm, millidə Ukraynada oyunu oynayıb və Qazaxıstanda 800 min alıb. 450 min buna verək. Rəhbəri də yəqin baxıb ki, yaxşıdır da, 800 min orada alıb, biz buna yarısı veririk. Halbuki Antonova verilən pullar çölə töküldü. Futbolçular da hamısı bir-birinə məhqısına xəbər var və iclaslarda mənə məlumatlar çatır, futbolçular deyirlər. Eyni səhvi Azərbaycanlı futbolçu eləyir, eyni səhvi Ukraynalara eləyir. Ukraynalara heç nə demir, Azərbaycanlıları Qriqarçıq gözüm çıxı deyə salır. Bu o deməkdir ki, artıq futbolçularla, yerli futbolçularla Qriqarçıq arasında iplər tamam qopub. Məncə artıq Talih Heydarov İşinə əlaqədar daha çox Londonda yaşayır. Komandanın məsuliyyəti bu dəqiqə vitse-prezident Fariz Nəcəfovun üzərindədir. Məncə Fariz müəllim artıq məsələyə əl qoymalıdır. Qriqarçıqla söhbət edib bu məsələ aradan qaldırmalıdır. Mən çıxış yolu kimi Qriqarçıqın göndərilməsini gözləyirəm. Çünki bu çempionatda bu heyətlə Qəbələ Qriqarçıqsız belə ikinci yeri tutar. İnanın mənə. Necə ki, Böyük Hacıyev gedəndən sonra baş məşqçi Tərlan Əhmədovla Neftçi 10 turdan sonra birinci yerdə idi. Tayyip Bey, neyse, neyə verir qurulamadın? Burada bir məqamı xırda mən bildirəm. Sabah Qriqarçıq getdi və deyilən o legionerlər çıxdı. Və klub rəhbərliyi vurguladığım xüsusi elə bir işlər görməlidir ki, Neftçi fikir verirsinizmi, ayaqda durmağa baxmayaraq ki, çox səhvlər oldu 5-6 ayda, bir ilə yaxın müddətdə yerli futbolçuların hesabına ayaqda durur. Amma yüksək şəraiti olan, akademiyası olan Qəbələnin altdan gələn futbolçuları Neftçinin bu futbolçuları potensialındadırmı? Xeyr. Və eyni zamanda da Lənkəranda da aid idi. Bir Elnur Cəfərov, bir iki futbolçu və komanda artıq elə Rəvanın yanındadır. Və Azal haqqında da fikrimi bildirmək istəyirəm qısaca.
Azal haqqında indicə Azal Sumqayıt oyunu var. O barədə də yəni qeydlərimizi aparacaq. Daha doğrusu həmin maçdan görüntüləri təqdim edəcək. Sadəcə Qəbələ barədə dedikləriniz həqiqətən önəmli bir məqamdır. Sabah Qriqarçuksuz bəllidir ki, onun yerinə gələn baş məşqçi və yaxud əgər gətirilsə bəlkə də çox qabaqdan danışırıq. Yəni getməyəcək. İndiki durumda problemlərin çözülməsi daha uğurlu addım olar. Nəinki Qriqarçukun göndərilməsi mənə görə. Amma Qriqarçuk getdiyi zaman bəllidir ki, bu Ukraynalılar da burada məsələn, qalmayacaq. Məsələn, onda ki, sən anayə, problemin kökünü Qriqarçuk həll edir. Qriqarçukun ikili standartları. Mən bir söz deyim. Bir həftə bunun, bir ay bundan qabaq biz Qriqarçukdan tam fərqli bir şeylər danışırdıq yadımızdadır. Hə? Çünki hər şey düzgün gedirdi və deyirdi ki, Qriqarçuk gəldi, Qəbələni düzəltdi, Qəbələ hələ belə məşqçi gəlməmişdi və bu günləri Qriqarçuku başlamışıq danışmağa. Qriqarçuku nəyə görə? Çünki səhv görür. Amma gəlin oturaq bir fikirləşək ki, niyə görə burada bu belə bir Qəbələnin içində niyə çaxnaşma oldu? Və onun dərinliklərini nə mən, nə siz heç kim bilmir. Onların öz içində olan bir şeydir, onlar bilirlər. Bir məqam xüsusi üzr istəyirəm, vaxtımız da yoxdur. Fikir verin, bugün Qarabağ qismən Qriqarçukun da Avropaya verdiyi Avroliqiya sifariş vərəqinə baxın. Rəşad Sadiqov, Vüqar, Ruslan Abışov Avroliqada olmasalarda kluba gətirdilər, Vagif Cavadov. Neftçi bizim dönəmdə Avroliqada 12-13 futbolçunun üzərində idi və digər, bax bir qədər əvvəl qeyd etdiyim futbolçuların hamısı Avropaya sifariş verilmişdi. Yəni, gənc futbolçulara klub rəhbəri önəm verməlidir və Camalova çıxmaq şərti ilə Qəbələdə yəni, aşağı yaş qrupundan bəlkə də orada futbolçular var, onları üzə çıxartmaq lazımdır və bunu da kim etməlidir? Qriqarçuk etməlidir və Məşqlər Korpusu etməlidir. Bu yöndə fikirləşmək lazımdır. Mən orada oynamışam. Orada strategiya elədi ki, yerli futbolçudan çox gəlmə futbolçuya üstünlüyü verirlər. Bu ümumiyyətlə doğru deyil. Bu bir mənalıdır. İstər-istəməz, nə qədər də gəlmə futbolçuya çox üstünlüyü verirsənsə, yerli futbolçu kölgədə qalırsa, ən azından içdə də olsa inciliyi yaranır futbolçu. Balans qorunmalıdır və legioner də bura gələn bir qədər əvvəl buyuruldu. Ən qədər vəsait alırlar və onun da müqabilində heç vaxt yerli futbolçudan meydansıda üstün ola bilərlər, amma psixoloji baxımdan üstün ola bilməzlər. Bu oyundan sonra yaranan turnir cədvəlinə diqqət yetirək və onun diqqətinizə çatdıraq hansı durum var hazırda Azərbaycan çempionatında. Yəni bu oyundan sonra da yəni sonuncu oyunu idi. Zəhmət olmasa bizə həmin turnir cədvəlini təqdim eləyin. Qarabağ liderdə 32 xalla və 3 komandanın 24 xalı var aktivində. Inter, Zirə və Qəbələ. Ardından Kəpəz 20 xalla 5-cidir. Neftçi 19 xalla 6-cı. Sumqayıt 12 xalla 7-cidir. Eyni miqdarda xal toplayan Xəzər Lənkiran 8-ci. Azal da yəni 12 xalla 9-cudur və Rəvan 9 xalla sonuncu, 10-cu pillədədir. Azal Sumqayıt oyunu haqda danışdıq. Mən istəyirəm Ceyhun Sultanova təbii ki söz verək. Xoş olmayan bir durumu var. Tarif bəy, bilirəm, bayaqları danışmaq istəyirdiniz onunla bağlı. Amma biz məğlub tərəf bir açıqlasın görək. Niyə komanda məğlub oldu? Səhv etmirəmsə, Samir Abbasovun gəlişindən sonra ilk belə məğlubiyyət idi. Ola bilər, bəlkə də səhv verirəm diqqət. Nə idi səbəblər? Səbəb çox səbəb ola bilər. Sadəcə Samirin gəlişindən sonra əvvəlki oyunlarda nə tər əzmkar komanda idi və istək var idi. Futbolçuların nə tər deyim, meydançada özlərində istək göstərdilər ki, qələbə qazanmaq istəyirəm. Onu görmədim. Mənə bir dənə maraqlı qalan məqam oldu. Heyətdə isə 3-4 futbolçumuz yox idi, sözün düzü. Amma belə baxanda Azalın futbolçuları bizim futbolçulardan nəsə üstün deyil idilər. Amma həmin oyunda özlər üstün oyunlarını göstərdilər. Əzmkarlığın hesabına düzdür. Oyun baxımından biz onlardan nədəsə topda sahib olmada üstün olsaq da, amma nəticədə Azal qələbə qazandı. Qələbə lazımdır hamıya. Yaxşı oyun yox. Bugünləri biz neçə oyundur ki, yaxşı oynayırdıq, qələbə qazana bilmirdik. Bugün isə pis oynadıq, yenə qələbə qazana bilmədik. Burada qapçımıza deyirəm ki, hər oyunda belə səhvlərə yol vermək olmaz. İstər-istəməz qapçı komandanın yarısıdır. Və bu günlər gənə deyirəm, bizə lazım olan bir şey var ki, bu 21 yaşlıların qapçısıdır. Əgər belə səhvə yol verirsə Azərbaycan Milli Çempionatında, bu Avropa oyunlarında da belə səhvlərə yol verə bilər. Çox getdi üstünə ki, bəlkə irəliləyiş oldu, hər oyundan oyuna gənə heyətdə qoydular onu, amma bax, Tərlan Əhmədli var sizdə. O 21-ə də cəlb olunur və
Sumqayıtda bir neçə oyunda çıxış edib, o 21-də də və mən onu həqiqətən çox bəyənirəm. Bax, fiziki göstəricilərə görə Şahrutdindən daha yaxşıdır. Yəni, nə əsasən biz Azərbaycan futbol məktəbinin yetirməsi Tərlan Əhmədliyə yox, Dağıstan futbol məktəbinin yetirməsi Şahrutdin Məhəmməd Əliyev deməyəcəm ona, mən Maqamad Əliyev deyirəm. Orijinal forması millət bilsin ki, bu Azərbaycanlı deyil. Biz nəyə görə Əhmədliyə yox, Maqamad Əliyevə stavka edirik? Mən sizə açıq onu deyə bilmərəm. Çünki mən də olsam, mənə görə də Tərlan şans almalı bir futbolçudur. Çünki vaxtı ki, Qarabağla da heyətdə durdu, özü yaxşı da durdu, qələbə də qazandıq. Amma hər halda baş məşqçinin öz fikirləri var. Mən bizdə heç bir klubda baş məşqçinin işinə qatışan olmayıb, olmayacaq. Ümumiyyətlə, sizdə Samir Abbasov qapçıları heyətə qoyarkən, qapçana işləyən məşqçi Etibar Tarverdiyevin fikrini öyrənir, yoxsa öz fikrinə əsaslanıb qapçını seçir? Yox, hər halda fikrini öyrənir, açıq deyincə. Onda Etibar Tarverdiyevdə yəqin... Sən məlumat verir. Onu deyə bilərəm. Mən onun peşkarına Tərbəy və Qazanlı bağlı. Buyurun, kısaca xarşı edin. Burada bir məqam var idi ki, biz 11 metri yerinə yetirmədik və ondan sonra bizim dönüş çevrildiyimiz çox sərf. Buyurun, üzr istəyir, Qazanlı. Çempionatın təbiidir ki, müəyyən obyektiv və subyektiv səbəblərə görə səviyyəsinin aşağı düşməsi bəllidir, klubların durumu da göz qabağındadır. Amma bütün bunlara baxmayaraq, böyük futbol fiziki, psixoloji, taktiki əsasən 3 komponentin üzərində qurulub və burada məşqçi amillərini də qırağa qoymaq olmaz. Tərlan Əhmədov bütün komponentlərdə taktiki baxımdan Samir Abbasovu üstələdi və baxmayaraq ki, Azalın futbolçu potensialı heç də yüksək deyil. Orada sırf məşqçi işidir və Tərlan Əhmədov da sınmır, özünün böyük təcrübəsi var, əlində olan futbolçu potensialından maksimum, yəni Azalın oyun dəstəxətdi var. O ki, qaldı qapçıya, qapçı ümumiyyətlə Neftçi ilə oyundan sonra ən azından bu ilin dekabrın 31-nə qədər bəlkə də 18-liyi də yox, əvəz edici heyətə göndərilməli idi. Bunun əvəzini amma, Ceyhun Sultanım da doğru qeyd etdiyi kimi, Qarabağla kimi idi start heyətində qələbə qazanılan qapçını ehtiyata qoyursansa, təbii ki, nəticəsi də belə olacaq və o qapçı da özünə arxayındır ki, mənim yerim təmin olunub və belə deyim, o Azərbaycan çempionatının kubok oyununda paraşütlə düşən kubokun kubokumuzu gözəl bir məqamı idi və bu oyunda da şübhələnda o göndərilən paraşüt topda getdi, Sumqayıtın qapısına düşdü və qapısı üçün biabırçı bir məqam. Rızaev, mən ümumiyyətlə istənilən anda qapıçı hər nə qədər yaxşı olsa belə qapıçıların tez-tez dəyişməsini anlamadım. Yəni, bunu qazanırsa bir adam, ola bilər futbolçu dəyişsin, çünki futbolçuna ola bilər, məsəl üçün, sağ cinah yarım müdafiəçisi olsun, onu solda da oynada bilərsən, ən azından formadan düşməmək üçün. Amma qapıçı çox həssas bir mövqidir, onu niyə tez-tez dəyişəsin? Yəni, əvvəllər də olub, istənilən klublarımızda olub, amma mən anlaya bilmirəm bunu, yəni buna necə yanaşırlar, dərk etmək çətin. Mənə də görə qapıçı dəyişilməməlidir və açıq istəyirəm ki, Tarun Əhmədə bayaq yumuşaq dedi. Neftçi ilə oyunda Şahrutdin Məhəmməd Əliyev bütün komandanın əziyyətini yerə vurdu. Mən komanda onun səhvinə elədiyi penaltilərdən sonra mən futbolçuların necə stres keçirdiyini, Sumqayıtın keçirdiyini mən gördüm orada. Yəni, bütün komandanın əziyyətini yerə vurdu. Birinci dəfə cəhd elədi, hakim penaltini vermədi. Orada da penalti var idi. İkincidə penaltini aldı və penaltini də qaytara bilərdi, qoltuğun altından buraxdı. Yəni, çox böyük şübhəli bir oyun idi. Həmin oyunda özünü başqa cür apardı və mənə görə də, yəni, necə deyim, bu efirdir. Bəzən kiməsə mən ləkəb öhtən atmaq istəmirəm, amma Şahrutdin Məhəmməd Əliyev orada sanki sövdələşməyə getmişdi kimlərləsə və bütün komandanın əziyyətini yerə vurdu. O oyundan sonra Tərlan Əhmədli yəni bu mövsümün sonuna qədər heyətdə qalmalı idi. Keçək, təbii ki, digər oyunlar da var, təəssüf ki, vaxt azalır, amma həmin oyunlarda diqqət çəkən məqamları da birlikdə müzakirə eləyəcəyik. Eyni zamanda Qəbələ Rəvan oyununda və bu maçdan da, Azalın oyunundan da epizodlar var və o digər oyundan da məqamlar var ki, Tahir Süleymanovun eləcə də Ceyhun Rızayev və Ceyhun Sultanovun köməkli ilə həmin məqamlara toxunmağa çalışacaq və təbii ki, bu digər studiyamızda baş verəcək, monitor önündə baş verəcək bu proseslər. Biz başlayırıq Qəbələ Rəvan maçında yaşanan bir epizoddan Tahir bəy və burada Qəbələ tərəfi Məhəmməd Mirzəbəyovla penalti tələb eləyir, amma hakim sarı vərəqə göstərir simulyasiyaya görə. Haqlıdırmı bu qərarında? Yəni, təkrarda bir daha göstəriləcək. Saxlayaq bu epizodu və
təbiidir ki, bir mənalı hakim haqlıdır və burada fikir verin Rəvanın futbolçusuna açıq şəkildə həm o hakimə, həm ümumiyyətlə bütün hamıya. Hamıya göstərir ki, mənim rəqiblə işim yoxdur. Bəs bu diz hərəkəti nədir? Xeyr, yəni burada sadəcə Qəbələnin futbolçusu özü futbolçuya toxunur və ümumiyyətlə özünü atır meydançıya sanki yəni Rəvan üzərində. Sənə bunun qabaqdan bir dənə görünsün. Lazımdır. Buyursun. Bunun qabaqdan görüntüsü olsaydı o dəqiq demək olar. Var, təkrarlar bir də təkrar göstərəcək. Belə baxın. Bir də təkrar gəlsin. Təkrarda aydın görünür də ki, sarı vərəqə təqdim edir. Təkrarda lap aydın görünəcək burada. Bəli, yəni, burada. Futbolçunun niyyəti lap aydın görünəcək. Fikir verin. Fikir verirsiniz mövzunu necə atır? Məncə də simulyasiyadır. Bir başa simulyasiyadır. Simulyasiya oxşuyur, amma ən azından açıq deyim sənə, elə bil ayağa toxunma da hiss olunur. Penalti verərdi mi? Penalti qərarı ağır olmazdı mı? Ağır olardı. Məncə, Sənan, burada sadəcə sarı vərəqə ağır oldu. Penalti yoxdur, amma ki, bir toqquşma var. Penaltiyə səbəb olacaq toqquşma deyil, yəni qayda pozuntusu deyil. Sadəcə, ola məncə, bilərdi, amma məncə sarı vərəqə ağır oldu. Futbolçunun niyyətini sanki gördü belə. Doğrudur, bu epizodu keçmək də olardı. Amma hakim o sarını verməklə sanki bildirdi ki, mən epizodu qətiyyətliyəm və 100% bilirəm ki, burada 11 yoxdur və o baxımdan fikrini təsdiq eləmək üçün sarıdan istifadə elədi. Keçək digər epizoda, digər epizodda nələr yaşanır? Azal Sumqayıt oyunundandır. Yəqin ki, Sultanov da öz fikirlərini bildirəcək bu epizodla bağlı. Davam gedir. Zaur Ramazanova qarşı müdaxilə var deyək, hələ ki, yəni ilk şərhimizdə. Bunun ardından Əliyar Ağayev cərimə zərbəsi təyin edir və heç bir epizodda vərəqə göstərmir. Doğrudurmu? İndi təkrarda göstərəcək. Mənim iradım əsas bu. Ramazanova qarşı olan hərəkətə bağlıdır. Sizin fikirləriniz, Tahir bəy, sizdən başlayıq və ardından Sultanovdan müdaxiləsini istəyərdim. Yəni. Ümumiyyətlə, bu epizoda belə götürək, Əliyar Ağaya bu görüşü ümumiyyətlə normal səviyyədə idarə etdi. Əvvəlki turdakı oyuna baxanda dinamik idi meydançıda, hərəkəti sanki oyunla yaşayırdı və fikir verin Əliyarın bu epizoddan uzaqlığına, yəni son dərəcə epizoda uzaqdı və burada mən eləyər ki, köməkçi hakim ekranda yardım yoxdur, yardım etməli idi, amma Əliyar məsuliyyəti öz üzərinə götürdü, oyun prinsipi, üstünlüyü prinsipindən istifadə etdi. Birinci nəyi mən tövsiyə edərdim, burada oyun prinsipi üstünlüyü ola bilər, əgər ümumiyyətlə Sumqayıtın futbolçularının önü tam şəkildə boşdursa. Fikir verin, bu istiqamətdən Azalın qapısına qədər nə qədər məsafə var? Minimum bir 70-80 metr. Amma tam mən tempi öldürmədi də, yəni məncə alqışlayan ona görə mən 50-50-yə birinci mən vurguladım ki, oyun prinsipindən istifadə elədi. Amma məncə qayıdıb sarı verməli idi. Gəri o məqama. Məncə 100% verməli. Mən də bu epizodu Əliyarı bir qədər alqışladım ki, lap yaxşı verdin oyun üstünlüyü və işarə də verir və gəri bu epizoda oyunu saxladı və açığı mən bildirdim, təbii də orada hər hansı bir sarı vərəqədən yoxdur. Başını qatdı out epizoduna və Ramazanova qarşı bu epizoddakı açıq şəkildə topsuz Azalın futbolçunun hərəkəti sanki yayındı. Əliyar kimi səviyyəli hakimin inanmıram ki, o yadından çıxsın. Sanki bilmirəm, ehtiyat elədim ya niyə vermədi, açıq şəkildə sarı bərəqə idi. Oyun prinsipi üstünlüyü verəndən sonra Ramazanova qarşı olunan hərəkətə görə bir mənalı sarı bərəqə idi. Gələcək oyunlarda bu tipli məsələlərə diqqət etirsinlər. Çünki bu hallar meydançıda ara sıra qalma-qala səbəb olur. Son iki epizodumuzdur, Tahir bəy. Zirə Xəzər-Lənkəran oyununda yaşanan epizodlarda daha doğrusu qırmızı bərəqələrdir. Hakimin qərarları doğru idi mi?
Yəni xahiş edirəm qısa tərzi. Qısa mən bu epizodu Sənan bəyisi ilə məsləhətləşdik. Nəyə görə çıxarışın? Bu ilk sarıdır, ardınca ikinci sarıdır. Ötən verilişdə bəli burada açıq-aşkar rəqibi bilərəkdən top saxladığına görə Elşən sarı vərəqə alır və ikinci epizodda da ikinci sarı bərəqə dirsəklə rəqibi vurduğuna görə ötən veriliş mən tövsiyə etdim ki bir yerdə müzakirə etdik ki hakim meydançasında mütləq balansı qorunmalıdır və Xəzər Lənkəranın futbolçusuna ikinci sarını verən kimi dərhal da bu epizodda Banillanın bilərəkdən əllə oynadığı epizodu Orxan Məmmədov gözəl vaxtında tutdu və bu elə birinci epizoda bənzər bir məqamdır Elşənə qarşı açıq sarı vərəqədir və burada xüsusi bu məqamı ona görə mən ekrana məsləhətləşdiyi gətirək ki mən burada sırf bu epizodlara görə Orxan Məmmədova alqış deyirəm əgər Banilaya bu epizodda ikinci sarı vərəqəni göstərməsəydi qıraqdan psixoloji olaraq sanki Xəzər Lənkərana qarşı bir haqsızlıq olardımı Yəni, görüntüsü ola bilərdi. Manilaya qırmızı vərəqəni, ikinci sarı vərəqəni göstərməklə Orxan Məmmədov meydanında olan, hakimə xas olan o keyfiyyəti qoydu ortalığa və hər iki komandaya, bütün ictimaiyyətə də bildirdi ki, mən meydançıda nə var, onu da göstərirəm və balansı da qorudu və bu tipli epizodlara gələcəkdə də istər Orxan Məmmədov, istər digər hakimlərimiz xüsusi diqqət yetirsinlər. Buyur, Hüseyin. Bax, biz bütün oyunlara baxırıq da hakimlərimiz ideal hakimliyi eləyə bilirlər. Var oyunlar ki, ideal eləyirlər. Mənə elə gəlir ki, elə oyunlarda da olur ki, bunların beynində tormuzlanma gedir. Və avtomatik olaraq qərarı ani düzgün qərar vermirlər. Amma lazım olan yerdə elə oyun çıxardılar ki, deyirsən ki, doğrudan da bu hakim çox səviyyəli oyunu idarə elədi. Amma elə oyunlarda var ki, olmayan şey özlərinə, bəlkə beyində tormuzlanma gedir, olmayan şeyi götürüb verirlər. Və onda adam biraz təəccüblənir. Vaxtımız artıq yekunlaşır. Tahir bəy sizə, eləcə də Ceyhun Sultanov və Ceyhun Rızayevə minnətdarlığımı bildirirəm. Bizə ayrılan vaxt bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.